Bir müddet evvel hem iş yeri olan Ativi'den hem de hayat yoldaşı Vagif Aydın oğlundan ayrılan Samire, Mustafa Evan'ın bacısı Hüsalənin görüntüleri yayılıb. Biqaz haber verir ki, görüntüleri Samire sosyal şebeke hesabında paylaşıb. O bacısının doğum gününden olan videonu da Instagram hesabına yerleştirip. Qeyd edək ki, xeyli çəki atan Samirə Mustafayeva burnunda, dişlərində və dodağına estetik əməliyyat etdirib. Özünü biznes ledi kimi sınamağa başlayan aparıcını Bakıda böyük bir qadın klubu var. Görüntüləri təqdim edirik.